Assalamu alaykum, dəyərli qardaşlarım, dəyərli bacılarım, uca Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhl-i beyti, əhl-i beytin üzərinə olsun. İstədim biz sizlərlə bir faydanı bölüşüm. Artıq Ramazan ayına çox az qalıb, demək olar ki, bir ay qalıb. Yəni, Şaban ayında Peyğəmbərimiz sallallahu əleyhi və səlləm neyin yəni? Peyğəmbərimiz Şaban ayının çoxunu orucla keçirərdi. Yəni, bəzi illərdə çoxunu, bəzi illərdə az, amma kamil Ramazan kimi tutmazdı. Amma çoxunu neynəyərdi? Orucdan keçirərdi. Usamə bin Zeyd soruşur ki, qultu ya Rasul, dedim ki, ey Allah Rasulu, mən səni digər aylardan daha çox Şaban ayında oruc tutan görürəm. Yəni, bunun səbəbi nədir? Çox oruc tutursan, digər aylardan fərqlənir. Yəni, Ramazan xaricindir. Ramazan vacibdir, amma digər aylarda Peyğəmbərimiz sazı müstəhəb orucdan çox tutadı. Rasulullah s.a.v. Amma Şaban ayında xüsusilə çox tutardı. Belə buyurur Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Zəlikə şəhrun yaxfurun nəs ənhu beynə Rəcəb və Ramazan. Rəcəblə Ramazan arasında olan bu ayda insanların çoxu qafil olurlar. Yəni, insanların çox oruç tutmurlar. Ramazana hazırlıq, Ramazan artıq yaxınlaşıb, haram aydan yeni çıxıblar. Çoxları nədir? İbadətlə keçirmirlər, orucla keçirmirlər. Görsən, bəzi insanlar buyurulmadığı halda Rəcəb ayında oruc tutur. Hansı ki Rəcəb ayında xüsusi bir oruc yoxdur, amma Şaban ayı gələndə tutmur. Hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm nəyin yərdi? Şaban ayının çoxunu orucdan keçirərdi. Nədir səbəb? Və hu şəhrun turfa fil əmal ilə rabbil aləmin. Çünki o ayda əməllər aləmə Rəbbə olan uca Allaha qaldırılır. İlin əməlləri, subhanallah. Fə uhibbu və mən də istəyirəm ki, mənə xoşdur ki, sevimlidir ki, əməllərimin içərisində oruc olsun. Lə iləhə illallah. Çünki oruc Allah üçün ən sevimli əməldir. Bir oruc insanı 70 il əzabdan, cəhənnəm ateşdən uzaqlaşdırar. Oruca görün Peyğəmbərimiz salsam nə qədər neynəyədi, önəm verədi. Müstəhəbdir, vacib deyil. İstədiyi qədər insan neynəyədi tuta bilər. Sadəcə Ramazan kimi kamil tutmur. Çoxunu tuta bilər. Yəni, insan istəyər Şabandan 25 gün tutar, 27 gün tutar, 20 gün tutar, 15 gün tutar, 10 gün tutar, 1 həftə tutar. Və yaxud da ki, həftənin birinci, dördüncü günü tutar. Və yaxud da ki, ancaq aydan üç günü tutar. Nəyə imkanı varsa? Peyğəmbərimiz nə edirdi? Şabanın çoxunu orucla keçirərdi. Çünki o ayda ilin əməlləri Allah dərgahına qaldırılır və buyurur ki, içərisində oruc olmasını istəyirəm. Onun ki, müstəhəb ibadətdir. İstəyən tuta bilər. Vacib deyil. Uca Allah tələ bizlər eşli faydanlardan eləsin. Uca Allah dualarımız qəbul eləsin. Sıxıntılarımızı aradan qaldırsın, kiminlə istəyə arzusu varsa, uca Allah da istəyin arzusuna çatdırsın, uca Allah bizi, ailəmizi, övladlarımızı, valideynlərimizi, bütün müsəlmanları bu yoluxucu xəstəlikdən qorusun, uca Allah bizim bu gözəl vətənimizi qorusun, amin.